Mən ilk növbədə istəyərdim ki, bütün Azərbaycan bəylərindən mənim dəstəyim sizsiniz, qardaşlar. Allah sizi var eləsin, Allah sizi həmişə arzularınızı həyata keçirsin. Bu axır zamanlar, bu 44 günlük müharibədən sonra mən həmişə istəyərdim ki, ilk növbədə qeyd eləyəm, Allah təala bizim şəhidlərimizə qanı-qanı rəhmət eləsin, qazilərimizə can sağlığı versin, analarımıza səbir versin. Sonra demək istəyərdim ki, bizim bu musiqiləçimiz xoş gəlib, səfa gətirmişsiniz. Biz nəinki sizin gəlməyiniz, hətta sizin Penza vilayətinə belə qədəm qoymağınız bizə xoşdur. Bugün bura bizim Firuza xanım təşrif buyurub. Mən, nəinki mən, yəni bu mən heç vaxt özümün subyektiv fikrim olmayıb. Firuza xanım deyir başdan başda. Firuza xanım bəlkə ayaqdan başlayır. Bir daha axşamınız xeyir olsun. Mən Firuza xanım təşrif buyurub, öz aramızdır, zarafat deyil, 3000 kilometr yol gəlib. Biz bunu eşidəndə, biz yəni bütün Azərbaycan bəyləri, Penza vilayətində yaşayan, bu mənə yəni öz subyektiv fikrim olmayıb, obyektiv bir fikrimiz olub ki, Azərbaycan bəylərinin dəstəyi ilə kiçik buket böyük qəlblə təqdim eləyə biz Firuza xanıma. Çox sağ olun, var olun. Sağ olun. Yəni, bu qədər bəyin bir xanıma niyuncə eləyib, belə bir geniş surətdə sizə biz təşəkkür eləyənmərik. Siz nəinki bu? Siz milyonlara dəyərsiniz. Mən bugün sizi görəndə sözün düzü, atalar məsəli var deyil. Gözəlliyi ondu, doqquzu dondu. Bugünkü gün mən tərsinə deyirəm. Gözəllik 100-dür, 99-u Firuza xanımdır. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Sonra da istəyərdim ki, Rasim dayımıza göz aydınlığı verəm. Bizim ağsaqqalımız Rasim dayı, gözün aydın olsun. Allah təala nəvə toyu, nəticələr toyu sizə göstərsin. Allah sizi var eləsin. Allah sizi ağsaqqallıqdan əski eləməsin. O da ki, qaldı atamız Rasimə. Rasim, gözün aydın olsun qardaş. Bugün elə bir temadır ki, yəni mən deyərdim ki, ən ağır temalardan biridir bugün uşaq teması. Ananın, atanın ən böyük psixoloqu uşaqdır. Bütün zəif yerlərimizi bilir. Uşaq elə bir məxluqdur ki, elə bir varlıdır ki, özündən acı, özündən şirin heç bir canlı ola bilməz. Rahatsız mənim. Uşaq istəsə bir saniyə ərzində dəmir də olsan, daş olsan səni əyər sındırar. Amma bir saniyə ərzində səni göylərə qaldırar. Ona görə də mən istəyərdim ki, Rasim, qardaş, daimi sevinəsiniz, daimi güləsiniz. Bağban deyir, öz əşdiyi bağın bəhrəsini görməyəndə çox qəmcillənir. Mən istəyərdim ki, sənin uşaqların gözünə nur olsun, işıq olsun. Daimi göz qabağında olsun, ürəyin istəyən kimi olsun. Allah təala hamımıza uzun ömür, can sağlığı versin. Həyatı bilirik ki, həyat gödəkdir də, yəni qısadır. Azərbaycan dilində səq qısadır. Onu elə bir mürəkkəb həyatdır ki, onu dillə ifadə eləmək olmaz. Onun elə bir incəlikləri var. Mən həmişə deyirəm, həyat bir dənizdir, bir dəryadır. Həyatı yaşayıb, dostoynu yaşamaq hər adama qismət olmur. Mən hər bir Azərbaycan xalqına,
hər bir bəyə, hər bir qardaşıma, hər bir dayı, əmiyə dostoyna həyat arzulayıram. Hər birinizə qardaşlar, mənə dəstək olan bütün qardaşlar, hər birinizə gözəl həyat arzulayıram. Deyir, zarafat eyləmə qurbanın olu. Bu dünya zarafat meydanı deyil. Hələ deyir, qarışqa yerişi rahat yerişdir. Bu meydan köhlənat meydanı deyil. Yanı at oynatma. Sən at oynadanmazsan bu meydanı. Çox şeyi uydurub quma, oynama. Eyləyə ruhunu xumar, oynama. Sən bu qumarbazla qumar oynama. Zarafat gəlməsin sənə bu dünya. Çox yerdə qəbrini qazan olacaq. Başım qaynamaqdan qazan olacaq. Sanma yaşamağın asan olacaq. Zarafat gəlməsin sənə bu dünya. Ağlasan gözünü yaş aparacaq. Dənini xırmandan quş aparacaq. Əlini dünyadan boş aparacaq. Zarafat gəlməsin sənə bu dünya. Çox-çox hamınıza minnətdarım. Çox sağ olun, var olun. Firuzə xanım, siz də yenə xoş gəlib səfa gətirmişsiniz bizim bu qardaşlarla. Allah sizi var eləsin. Mən istəyərdim ki, mən oynamayacağım. Prost bir dənə dünya sənin, dünya mənim, dünya heç kim mənim.